Bir dəfə anamın üstünə səsimi qaldırmışam. Bir dəfələrlə üzr istəsəm də, amma həmişə yadıma düşəndə ağlayıram ki, Allah, mən niyə anama səsimi qaldırdım? Bir özüm-özümü bağışlaya bilmirəm ki, axı mən anama niyə səsimi qaldırdım? Həqiqətdə insan düşünəndə atanın, ananın qiyməti, onlar sağ ikən elə bir nimətdir ki, biz onların qədrini bilmirik. Amma dünyalarını dəyişəndən sonra deyəcək, kaş elə evdə olan, yatağda olan nəfəsi gedə gələ, nəfəsi bərəkətdə atandan. Sən gittiğində canım gitti, ayrılık bir yaman dertti, o dünya bana cefa etti. Beni aziz ağlam, ağlarım ben.